insan itə bilməz. Çünki hər bir fərd bir iz qoyur həyatda. Ermənistanın cinayətləri haqqında elə ermənilər özləri danışacaqlar. Выгравированные на этих могильных плитах, да, которых потом уже использовали как плиты для лестницы там или еще для чего-то. Потом продавали этот материал. Hərbi əsirlərdə heç bir tibbi, elmi sınaqlar keçirilə bilməz. Bu insanlar dəfn edilməmişdir. Onları üstbə-üst həmin əraziyə atmışdılar, üzərini torpaqlamışdılar. Danışa bildiyi halda susanların izinə düşəcək bu buraxılışlar.